Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Aziz ve mühterem izleyiciler, hamınızı uza Allah'ın salamıyla salamlayırıq. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Bu akşam çok değerli kardeşlerimizle qonağıq, bir yerdeyik. Ona göre bu fırsatdan istifadə ederek onların ilminden yararlanmak istedik. İslam dininde toxunulmayan heç bir mövzu yoxdur. Lakin o mövzuların elələri var ki, bizim dinimiz için de, dünyamız için de çok önemlidir. Həmin o mövzulardan biri de insanın kazandığı ruzinin halaldan ve yaxud da haramdan olmasına dikkat etmesi, buna önem vermesi ve maksimum çalışması ki, onun kazandığı ruziye haram qatışmasın. Hatta şübhəli olan şeylerden belə çekinsin ki, onun yediği ve yaxud da evlatlarına, aile üzvlərinə yedizdirdiği ruzi tam halaldan olsun. Bu günlerde biz həmin mövzu üzrə bugünkü bizim kardeşlerimiz, değerli el-məhəl olan Adil müəllimlə, Muxtar müəllimlə, həmçinin də Abdurrahim müəllimlə görüş təşkil eləmişik ki, bu barədə suallarımızı ərz eləyək və həmçinin də bu məsələni müzakirə eləyək. Allah Resulü sallallahu aleyhi ve sellem bu xüsusda buyurur ki, يَأْتِي عَلَى النَّاسِ زَمَانٌ لَا يُبَالِ الْمَرْءُ أَمِنَ الْحَلَالِ أَخَذَ أَمِنَ الْحَرَامِ İnsanların üzerine elə bir zaman gələcək ki, kişi dikkat eləməyəcək, onun kazandığı mal haramdandır, yoxsa halaldandır. Hədisi Buxari rəvayət etmişdir. Və indi biz istəyirik ki, Adil bəlim də bu barədə öz fikirlərini söyləsin və hansı ki sələflər bu məsələyə necə yanaşırlar. Misal olaraq onun birindeyim ki, məsələn İmam Əhməddən soruşanda ki, insan qəlbindəki o xəstəlikləri necə müalicə eləsin, deyirdi ki, kazandığı ruziyə fikir versin. Və buyurun Adil müəllim, siz də bu xüsusda bizləri faydalandırın, Allah razı olsun. Elhamdülillah, və salatu və salamu ala Rasulillah, əşhədən la ilahe illallah, vəhdəhu la şəlikə lə, və əşhədən Muhammedən abduhu və rasuluhu, əmmə ba'd. Və bir hədisdə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, لا تزول قدم عبد حتى يسأل عن أربع. Yəni, qiyamət gün insan yerindən tərpənməzdən əvvəl dörd şeydən sorulacaqdır. Onlardan birincisi ömründən, yəni ömrünü hara sərf edib. İkinci isə cavanlığından, cavanlığını hara xərcləyib. Və üçüncü isə elmindən bildiyinə nə əməl edib və dördüncü isə malından sorulacaqdır. Malını hardan qazanıb, hara xərcləyib. Həqiqətən, yəni malın halaldan qazanılması ümumiyyətlə olduqca çətin məsələdir və ondan da daha çətin olan onun düzgün xərclənməsidir. Ona görə bir hədisdə Allah Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, ni'mal mal salih indal abd salih. Yəni ən gözəl mal salih bəndədə olan maldır. Çünki salih insan o malı necə xərcləyəcəyini bilir. Yəni düzgün yollara, Allahın rızası qaldığı yerlərə necə yönəltmək lazım olduğunu bilir. Və ümumiyyətlə, yəni ruzi məsələsi yəni hər dövrdə, xüsusən də bu dövrdə də yəni bir çox insanların yəni fikrini məşğul edən bir məsələdir. Yəni insanlar yəni əsasən bunu düşünür. Yəni uşaqlar üçün, uşaqlar böyüdükcə daha da fikirlər artır. Yəni bu barədə sözsüz ki, şəriətin qoyduğu yəni qaydalar var. Yəni müsəlmanın yəni mövqeyi necə olmalıdır? Yəni biz ayələrə baxdığımız zaman və həmçinin hədislərə baxdığımız zaman yəni açıq-aydın görsən ki, Allah Teala hər kəsin yəni ruzisini yazıb və eyni zamanda da yəni səbəblərdən də tutmaq hədislər buna həvəsləndirir və həmçinin ayələr buna həvəsləndirir və buna görə də insan səbəblərdən tutduqdan sonra artıq narahat olması və fikir çəkməsinə yəni yer yoxdur. Adəm, üzr istəyirəm, bu məqamda bir diqqət zaman sizə çəkmək istəyirəm. Məsələn, insanlar halal yoldan gələn səbəbləri götürürlər. Hansı ki, o yollar, məsələn, halaldır, orada heç bir problem yoxdur. Lakin ruzi onları qani eləmir və yaxud da istədikləri şeyə nail ola bilmirlər. Və artıq bu zaman səbr eləyə bilməyib, müəyyən haram şeylərə əl atırlar və cürə-bəcürə bəhanələr gətirərək. Bu barədə nə deyə bilərsiniz? Yəni, ümumiyyətlə, insanın bilməsi ki, yəni bu Allah Taalənin bölgüsüdür. Allah Teala'nın bölgüsü olduğunu bilmesi insanı rahat edir. İnsanı əsl, yəni xoşbəxtçilik qazanmasına səbəb edir. Ona görə əsl xoşbəxtçilik, yəni insanın Allah Teala'nın ona böldüyü ilə, təqdir etdiyi ilə qani olmasıdır. Ona görə sələflərdən
biri deyir ki, yəni mən biləndə ki, bu Allah Taala'nın bölgüsüdür, artıq yəni həsədi, yəni tərk elədim. Artıq fikri tərk elədim. Çünki Allah Taala buyurur: "Nahnu qasamna beynehum ma'işetuhum fil hayatid dunya." Yəni biz onların məişətini, yaşayışını biz onlar arasında böldük. Bəli. Və artıq bu bilinəndən sonra insanın üzərinə düşən yalnız Allah Taala'nın bölgüsünə təslim olması, razı qalması düşür. Və əgər insan razı qalmırsa, onun milyonları da olsa, yəni o insan kasıb insan sayılır. Necə ki deyirlər, hər bir şey var, amma qəlbləri kasıbdır. Yəni belə də demək olarmı ki, məsələn, insan halal səbəblərlə hər hansı bir şey əldə edə bilmirsə, artıq ondan sonra haramlara keçir və o insanın təvəkkülündə problem var. Yəni təvəkkülü zəifdir. Bəli, yəni təvəkkül əgər doğru olarsa, yəni Allah Taala insanın ruzisini verir. Necə ki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki: "Lau annakum tawakkaluna alallahi haqqa tawakkulihi la razaqakum kama yarzuquhu." Əgər siz Allah haqqı ilə təvəkkül etsəniz, Allah Taala quşa ruzi verdiyi kimi sizə də ruzi verər. Tağdu ximasan və taruhu bitana. Yəni quş yuvasından ac qarnına çıxır və tox qarnına qayıdır. Yəni yüngül səbəbdən tutur. Yəni yuvasında oturmadı. Yəni səbəblərdən tutdu. Amma qayıtdığı zaman yəni tox qarnına qayıdır. Və bu da onu bildirir ki, alimlər buyurur ki, yəni quşların sinələri təvəkküllə doludur. Yəni insanın yüngül səbəbdən tutduqdan sonra Allah Taala'ya güclü təvəkkül etməsi ruzini əldə etmək üçün böyük səbəblərdən biridir. Və bu barədə İmam Şafii rahimehullahın bir gözəl şeiri var və buyurur ki, "Təvəkkəltu fi rizqi aləllahi xaliqi." Mən ruzi məsələsində Rəbbim olan, xaliqim olan Allaha təvəkkül etdim. وَاَيْقَانْتُ أَنَّ اللّٰهَ لَا شَكَّ الرَّازِقِ Və mən yəqin olaraq bildim ki, o mənim ruzimi verəcəkdir. وَمَا يَكُمْ مِنْ رِزْقِ فَلَيْسَ يَفُوتُنِي وَلَوْ كَانَ فِي قَاعِ الْبِحَارِ الْأَوَامِقِ Əgər bir şey mənim ruzimdəndirsə, mənim ruzimdirsə, o məndən ötməyəcəkdir, yan keçməyəcəkdir, hətta dərin dənizlərin dibində olsa belə. سَيَأْتِي بِهِ اللّٰهُ الْعَظِيمُ بِفَضْلِهِ Yəni əzəmətli Allah öz lütfi ilə onu mənə gətirəcəkdir. وَلَوْ لَمْ يَكُمْ مِنِّ الْلِسَانُ بِنَاطِقِ Və mənim danışan dilim olmasa belə, yəni mən dua edib istəməsəm belə, Allah Taala onu mənə verəcəkdir. فَفِي اَيِّ شَيْءٍ تَذْهَبُ النَّفْسُ حَسْرَةً وَقَدْ قَسَمَ الرَّحْمَنُ رِزْقَ الْخَلَائِقِ Yəni belə olduğu halda insan nə üçün həsrət çəkir? Artıq Allah Taala Rəhman bütün məxluqatın ruzisini bölmüşdür. Ona görə insanın yəqin olaraq yönəlməsi ruzini asanlaşdırır. Yəni hədisdə gəldiyi kimi ki, ruzi də əcəl kimidir. Harda olsanız, necə əcəl gəlib yaxalayır, o şəkildə də yəni insanın ruzisi də gəlib ona mütləq yetişəcəkdir. Bəli, başqa bir hədisdə yenə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, yəni Cəbrail əleyhissalam mənə təlqin etdi və bildirdi ki, yəni heç kəsin ruzisi tamamlanmadıqca ölməyəcəkdir. Fəttəqullaha və əcmilu fit-tələb. Allahdan qorxun və ruzini gözəl şəkildə tələb edin. Yəni halal yollarla tələb edin. Və kiminsə ruzisinin yubanması məsiyə, yəni günaha onu sövq etməsin. Çünki Allah qatında olan itaətlə əldə olunur. Çünki bu Allahdandır. Ruzi verən Allahdır və Allah qatında olan itaətlə qazanılır. Günahla, asiliklə yox. Bu barədə maraqlı bir hadisə var. Şeyx Süleyman Ruhiyyəli onun dərslərinin birində danışır. Bir dəfə bir kişi səhrayla yol gedirmiş, susuyur və bir qəbilənin su quyusuna yaxınlaşır və istəyir ki, həmin o su quyusundan əyilib su içsin. Əyilib su içəndə düşür quyunun içinə. Düşür quyunun içinə, hayharay salır, həmin o qəbilənin cəmaatı gəlirlər, kömək eləyirlər, onu çəkib oradan çıxardırlar. Və bu çox halsız vəziyyətdə olur və deyirlər ki, oradan dəvə sütü gətirin, buna biraz içsizdirək özünə gəlsin. Və sütü içir, rahatlaşır, eləyir. Sonra deyirlər ki, başa sal, görəsən necə oldu bu quyuya yıxıldı, biz neçə vaxtı bu quyudan istifadə edirik. Gəlir, yaxınlaşır, istəyir, izah eləsin və təzdən yıxılır, düşür quyuya. Yıxılır, düşür, nə qədirlər, onu çıxarda bilmirlər və dünyasını dəyişir. Orada olan ağıllı müdrik bir axsaqqal adam olur. Deyir ki, o insan az öncə öləcəkdi, sadəcə onun ruzisindən bir kasa süt qalmışdı. Onu da Allah Taala ona içirtdi, sonra onun əcəli gəldi, yaxınlaşdı. Ona görə bu kimi hadisələrdən və yaxud da az öncə deyilən ayələrdən, hədislərdən gələ bizim qəlbimiz yəqin olsun ki, yəni bizə nə yazılıbsa, zatən o gəlib bizi yaxalayacaqdır. Və Muxtar müəllimə sual vermək istəyir ki, məsələn, insan iş axtaranda, hər hansı bir ticarətə başlayanda ən birinci nələrə fikir verməlidir? Yəni necə yanaşsın ki, bu insanın gələcək həyatında ibadətlərinə mane olmasın, onun malına haram qatışmasın, əsas nələrə diqqət eləsin məsələn?
Ümumiyyətlə, ruzi məsələsində məsələyə çox tərəfdən və insanların durumuna görə yanaşmaq lazımdır. Məsələyə yanaşmada insanın şəxsi halını müzakirə etmək, ona baxmaq lazımdır. Və Allah subhanət hala ruzi qazanmaq üçün insana çox salı yollar qoyub. Lakin ən birinci olan insanın şəxsi halına, durumuna, öz halına baxmalıdır. Məsələn, Allah hala Quranda buyurur Nuh surəsində فَقُلُّ اسْتَغْفِرُ رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَّارًا Nuh Aleyhisselam öz qövrünə dedi ki, Rəbbinizə istiğfar diliyin, ondan bağışlama diliyin, o həqiqətən bağışlayandır. Sonraki ayələrdə davamlı Allah buyurur, يُرْسِلِ السَّمَا عَلَيْكُمْ مِدْرَارًا وَيُمْدِدْكُمْ بِاَنْوَالٍ وَبَن۪ينَ وَيَجْعَلْ لَكُمْ جَنَّاتٍ وَيَجْعَلْ لَكُمْ اَنْهَارًا Buyurur ki, Allah əgər yəni siz istiğfar diləsəz, Allahdan yani bağışlama istəsəz, o zaman onun bədəli olaraq, onun əvəzi olaraq sizə nələr gələr? Yursulü səma aleykum midrara. Sizdən, sizə göydən bolluca yağmur indirər. Və yümdüdkum bi ənvalin və bənin. Və sizə çoxlu var dövlət və oğlu uşaq verər. Və yəcəlləkum cənnətin və yəcəlləkum ənhəra. Və sizin üçün həmçinin altından çaylar axan, bağlar, bağçalar, cənnətlər verər. Yəni, insanın bir bağışlanma diləməsi və bu tipli əslində ayələr çoxdur. Tövbə ilə bağlı ayə və hədislər var. İstiğfarla bağlı ayə və hədislər var, təqvanla bağlı ayə və hədislər var. Necə insan, məsələn, Allah tövbə eləyə və yaxud da Allah təqvalı olar, Rəbbimiz o səbəbdən dolayı onun ruhusunu artırar. O səbəbdən dolayı. İnsan durumuna, halına baxmaq lazımdır. Ruhu qazanmaq üçün ancaq düşünmək lazım deyil ki, mən nəyəsə əldə edim. Amma o əldə edənə qədər özüm hansı aldayım. Bu birinci məsələ. İkinci məsələ, adətən sorulsaq ətrafımızdan hamı düşünür ki, hətta bu sözə rast çox rast gəlmək olar ki, özümə, tək öz başıma qalsa mənə heç nə ehtiyacım yoxdur. Amma məsələn, oğul var, uşaq var, ailə var, onların gələcəyi var filan. Adam bilmirmi ki, Rəbbi Subhanahu Teala onun qədərində və yaxud da onun övladının qədərində hər şeyi yazır. O, onun övladı ana bətnində olanda, onun övladı üçün olan ruhusunu yazır. Necə ki, onun özü üçün yazır. Bəyən bugün sənin əldə etdiklərin və yaxud da əldə etmək üçün can atdıqların övladı üçün bəçinə yazılmıyır mı? Görürsən ki, insan qorxur ailəsi üçün, uşaq üçün və alır, yığır maldan, mülkdən və s. doymadan. Nəinki övladların, bəlkə nəsillərini düşünür, yəni ehtiyacı olan qədərini. Amma bilsə ki, özünün islah olması lazımdır ki, o ruzi övladlarına doğru üsula çatsın. Baxın, məsələn, Kəhf surəsində Xıdır əleyhissalamla Musa əleyhissalamın arasında keçən qissə də üçüncü ki, hadisə baş verir, o divarın yıxılma hadisəsi. Orada Allah subhanətə Allah o ruzini, yəni divarın altında olan mülkü, ruzini övladlara çatdırır. Səbəb nə? Allah da Quranda buyurur, وَكَانَ اَبُهْمَ صَالِحًا Onların ataları salih insanı idi. Yəni, insanın bugün öz üzərində işləməsi, özünün salih bəndə olması, Rəbbinə itaətdə olması bu ən önəmli tərəfdir. Yəni sanki insan, evlatlarının da ruzisinin təminatıdır. Əlbəttə, insan özü ilə Rəbbi arasında olan münasibətləri düzələrsə, həm özü ruzi qazanmış olur, həm də qazandığı ruzini övladlarına doğru şəkildə, hətta özü ötürməyi bacarmasa belə Allah təala çatdırar onu. Onun salih olduğuna görə. Ona görə ruzi qazanmaq üçün insan birinci ruzinin özünün haqqında yox, özü ilə Rəbbi arasında olan münasibətlər haqqında düşünsə, ruzi qazanmaq daha asan olur. Və sonra şeyxin qeyd elədiyi kimi, yəni onun xərclənməsi doğru üsulla xərclənməsinə baxmaq lazım çox önəmli məsələdir. Yəni qazanmaq başqa bir məsələdir, halal yollar axtarmaq və halal yollarda yenə deyirəm, yollardan öncə insan özünə baxması, sonra da ikinci tərəfdə onun xərclənmək tərəfinə gəlincə çox önəmli məsələdir ki, bizim əksəriyyətimiz günümüzdə, yəni bizim dedikdə cəmiyyəti nəzərdə tuturam, əksəriyyət yaxşı həyat ailəyə, övlada, uşağa gözəl xidmət bəhanəsi ilə deyim, israfa hədsiz yol açır. Və bunun sayı hesabı olmayan qədər misallarımız var. Hər kəsdən, hər ailədən, yəni sayı hesabı, hətta yeməyində, qiyimində, gəzməyində, hər bir şeyində israfa sayısız hesabı qapılar var ki, yəni bu da insanın özünün öz qarşısına maniyələr qoymağıdır. Yəni, insan bu haramlara girməyi və çox sayılı haramlar insanın öz ruzi qazanmağında yəni, belə deyək, maniyələr çıxarır öz qarşısına. Allah razı olsun, Muxtar müəllim, məsələyə əhatəli toxundunuz. Lakin konkret olaraq qaydağın, məhz bu iş seçəndə, ticarət seçəndə,
Görürsən ki, adamın qarşısında iş çıxır və bilir ki, gələcəkdə o iş onun ibadətlərinə maniye olacaq. O zaman o insan təvəkkülün eləsin Allaha, səbr eləsin, gözləsin, yoxsa hansı mövqeyi alsın? Məsələn, çətin durumdur. Görürsən, adam neçə ildir iş axtarır, tapa bilmir. Birdən, məsələn, bir işlə qarşılaşır, lakin işdə biraz harama bulaşıqlıq var. Yox, ümumiyyətlə, belə deyim, birinci qayda olaraq olmalıdır ki, biz dinimizi öncə tutmalı, dünyamızı dinimizə uyğunlaşdırmalıyıq. Əgər hər hansı bir dünya işimiz bizim dinimizə mani olacaqsa, o zaman o dünya işindən çəkinməliyik. Əksinə, biz dünyanı qazanmağı ahirətimiz üçün, dinimizə doğru düzgün yapışmaq üçün bir səbəb, bir yol tutmalıyıq. Bir vasitədir. Dünya bizim üçün bir vasitədir. Necə ki, bu dünya, hədisində Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun buyurur ki, bu dünya bir müsafirin bir ağac altında kölgələnməyi kimidir. Yəni, dünya bir vasitədir ahirətə qazanmaq üçün, bir yolsuz biz bu yoldan keçirik. Sadəcə, bu qazandığımız ruzlər bizim üçün vəsilə olmalıdır ahirətə qazanmaq üçün. Əgər kimsə haram yoldan qazanırsa, təbii ki, ahirətini zəy edir. Artıq o, mütləq ondan çəkinməlidir. Allah razı olsun, təşəkkür edirik. Çox geniş fayda verdiniz. Növbəti sual Abdurrahim müəllimədir. Demək, bu günləri bir insan məsələyə, Muxtar müəllimin dediyi kimi, yəni dini əsas qoyaraq, dini əsas tutaraq, örnək tutaraq, halala harama önəm verərək, ondan sonra işə başlayanda görsən deyirlər ki, siz geridə qalmışsınız, indi hansı zəmanədir, dünya inkişaf eləyir, siz isə hələ də qalmışsınız halalda, haramda. Yəni bu yöndən sizin fikirlərinizi bilmək istəyirik ki, yəni insanın halal harama fikir verməsi onu dünyavi işlərdə geri mi atır? Sual olaraq çox gözəl sualdır, təşəkkür edirəm. Və əlbəttə, əvvəllər qardaşlarımızın söylədiyi fikirlər əslində bu sualın ümumi bir cavabıdır. Yəni, müsəlmanın Allah qarşısında etiqadı yəni, öz Rəbbinə təvəkkül etməyindədir. Yəni, müsəlmanı digər yəni, insanlardan iman gətirməyən və ya imanında zəif olan insanlardan fərqləndirən müsəlmanın həm imanında güclü olması, təvəkkülündə Allaha daha çox təvəkkül etməsi, qəlbində bir rahatçılığın olması, Allaha qarşı olan xuşu, yəni qorxu biz buna deyirik şəriətdə, Allahdan bir qorxusu, Allaha olan bir sevgisi, yəni bütün bunlar və başqa qəlb əməlləri var ki, hansı ki insanın qəlbində o əslində kök atır və orada bir cücərir, böyük bir ağaca çevrilir. Yəni bu bir səmərə bəhrə verən bir ağacdır. Yəni bunu kənardan olan bir insan, yəni çınar başının üzərində var, elə bilir ki, çınarda meyvə düşəcək, yəni çınarın altında dayanmış bir insan kimidir. Yəni o meyvə ağacında olan xeyri və bərəkəti dərk etməz. Çünki müsəlman bunu hiss edir. Onlar ətrafda olan insanlar çox vaxt bunu hiss edəmirlər. Bunu hiss etmək üçün insan ilk öncə baxmalıdır ki, onun ruzusu verən kimdir, onun yaradanı kimdir. Yəni insan Allaha tam etiqad olaraq iman gətirməlidir. Allahın xaliq olduğunu, ruzu verən olduğunu insan dərk etməlidir. Bunu dərk edəndən sonra bilməlidir ki, Allah təala bunu əbəs yeri yaratmayıb. Bunu insanı yaradıbsa, mütləq şəkildə onun ruzusunu da verəcəkdir. Yəni Allah təala insanları elə yaradıb başına buraxmayıb. Necə ki, qardaşımız ilk öncə hədisi qeyd elədi, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurub ki, Allah təala hətta quş öz yuvasından çıxar, ac qarına çıxar, amma qayıdanda artıq nə olar? Qarnı tox gələr. Özü də yeyər, yuvasındakı o aciz balalarını yedizdirər. Yəni Allah təala hətta bu quşa, aciz quşa belə ruzu verirsə, ağlı, dərrakəsi, fərasəti olan bir insan Allah təala əlbəttə ruzu verəcək. Sadəcə olaraq Peyğəmbərimiz olsun bizə buyurub ki, ruzunun səbəblərini düzgün götürmək lazımdır. Yəni, birinci halal olmalıdır. Yəni, haram şeylərlə ruzu səbəb götürmək olmaz. Yəni, oğurluq etmək, qəsb etmək, zülm etmək, onun bunun malına göz dikmək, həsəd aparmaq, paxıllıq etmək, bunlar ruzunu artırmaz. Əksinə, bunlar insanın ruzusunu azaldar və insanı həmişə ruhən düşkün eləyər və qəlbən xəst eləyər. İnsan necə olmalıdır? Müsəlman səhər tez durmalıdır, ruzudan tez getməlidir, səbəblər götürməlidir, ətrafında olan təcrübəli insanın təcrübəsini öyrənməlidir. Ətrafında olan imkanlı insanlar üçün, kasıblar üçün, varlılar üçün fərq edilməz. Ətrafında olan cəmiyyətdəki insanlar üçün dua etməlidir. Kimsə bir yaxşı bir şey alırsa, bir maşın alırsa, bir ev alırsa və ya hər hansı bir əşyanı əldə edirsə, onun üçün dua etmək ki, Allah da ona bərəkət versin, ruzu versin, Allahın və filankəsin malına bərəkət ver, ruzu ver. Bunların özü sənin özün ruzunu artırmaq üçün səbəblərdir. Yəni insan, müsəlman həmişə insanlara xeyir istəməlidir. Ona görə heç deyə bilməz ki, müsəlman geridə qalıb. Əksinə, müsəlman bunu deməklə öz qəlbinə rahat edir. Heç kəs, belə deyək də, ən gözəl bir maşını arzulamaqla o maşını əldə etmir. Əksinə, o insan onu arzulamaqla özünü neyini düşkün edir.
Yəni qəlb xəstəsi olur. Qəlb xəstələndirsə bütün bədən xəstələnir. Əsəblər korlanır, nevroz olur, nə olur. Güclə bala ilə banka girir, ora girir, filan deyir, peşman deyir, borc edir, xərc edir. Bir dənə maşın alır, bir gün gəlir maşını vurur, avar yeyir, maşın nəsə xarab olur və ya nə bilim, oğurlanır, nəsə bir şey olur. Ondan sonra düşür xəstəliyə. Fikir, dərd, əsəb və s. Həyat məhvoldu getdi. Yəni insan zaten bu dünyada nə üçün var? Yəni hər bir insan ona yazılan ruzini, necə ki qardaşlarımız qeyd etdi, onu son damlasına qədər alacaq. Allah razı olsun. Abdurrahman bir hədis yadıma düşdü bu mövzuda. Demək Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, deyir, o zaman ki siz sələmlə ticarətə başladınız, inək qoyunun quyruğundan yapışdınız və Allah yolunda olan cihadı tərk elədiniz, Allah təala sizin üzərinizə elə bir zillət çökdürər ki, siz haqqa dönməyənə qədər o zilləti sizin üzərinizdən qaldırmaz. Demək bu hədisdən, səhih hədisdir, bu hədisdən əksinə bizə aydın olur ki, biz əgər, yəni bu günlərdə sələm bildiyiniz kimi, yəni sələm bulaşmayan çox az adamlar qalıb, görürsən ki, hətta mümkünsüz vəziyyətə gəlir çıxır ki, insan sələmdən tam qurtula bilsin. Demək, əksinə bu hədisdən görür ki, insan sələmə bulaşması, harama bulaşması onun əksinə geridə qalmasına, zillət üzərinə çökməsinə daha çox rəvac verir. Nəinki insan halallarla kifayətlənməsi, halallarla qani olması. Əsas konkret olaraq bu mövzuda istəyirik ki, biraz Bəli, əslində sual çox geniş sualdır. Yəni bunun cavabı da yəni çox müzakirə olunacaq bir məsələdir. Çünki yəni ilk öncə biz müsəlmanın yanaşmasına etiqadını bilməliyik ki, müsəlman nə üçün belə yanaşır? Müsəlman bu yanaşmanı geridə qaldığına görə eləmir. Müsəlman bu yanaşmanı öz Rəbbini tanıdığına görə belə eləyir. Çünki müsəlmanın Allahı tanıması, Allahın nəyə qadir olduğunu bilməsi onu buna vadar eləyir. Ona görə yox ki, müsəlman geridə qala və acizdir. Onlar da bilsəydilər, məsəl üçün, bugün biz qəlb aləminə baxsaq, onlarda böyük bir psixoloji sıxıntı var. Hətta bizim bugün çox təəssüf ki, bizim məmləkətdə də bu sıxıntılar var. Yəni, o gün yaxın bir vaxtlarda bir tələbə, daha doğrusu məzun tələbə olmaq istəyirdi, imtihan vermişdi, ən yüksək bal toplayanlardan biri idi. Amma intihar elədə özünə qəsd elədi. Yəni, bu nədən irəli gəlir? Bu insanların daxilində böyük bir boşluqdan irəli gəlir. Yəni mənəvi boşluqdan və İslam bunun və İslam bu boşluğu doldurur ki, insanlar fəlakətə getməsinlər. Və bu bizim ölkədə hələ bizdə insanların kökü İslam müsəlman kökənli insanlardır. Onların təfəkküründə, ailə tərbiyəsində, cəmiyyətdə, qohum-əqrabada İslam təfəkkürü var. Müəyyən qədər Allah qorusun xatırladan var, eşidirlər. Yəni qərb dünyasında bu yoxdur ümumiyyətlə. Ona görə də orada intiharların sayı qat-qat çoxdur. Orada insanlar görürsən ər və arvaddır, qocalıblar, 60-70 yaş var, uşaqları yoxdur. İt pişik saxlayırlar. Niyə? Çünki onlar üçün həyatın mənası, yəni bir dəyəri yoxdur. Həqiqi dəyərlərdən uzaq düşürlər. Bəli, həqiqi dəyərdən, əslində onlara görə dəyər var, amma dəyərsizlikdir. Niyə? Çünki səmərəsizdir. Yəni ona görə İslam bizi geridə qalmağa yox, əksinə sağlam yönlərlə irəliləməyə çağırır. İslam bizə demir ki, elmi öyrənmə, dünyəvi elmi öyrənmə, nə bilim, tibbi öyrənmə, həndəsəni, fizikanı, kimyanı və s. öyrənmə. Xeyr, əksinə ən ilk müsəlman alimləri biz baxsaq, dünya elmlərində müsəlmanlar inkişaf edirlər. İslam çünki həmişə təşviq edib inkişafa, tərəqqiyə, amma hansı bir qaydalarla? Yəni elə xaos Allahın hüdudlarını pozmadan. Bəli, xaos olaraq, yəni insan başlı-başına gedə bilməz. Müəyyən bir qayda-qanunlar var ki, insan, yəni müsəlman o qayda-qanunlara əməl etdiyinə görə o qayda-qanunlar çərçivəsində gedir və o qayda-qanunlar onu geridə saxlamır. Sadəcə olaraq problem nədədir? Bəli, bir reallığı var. Kimsə bizə deyə bilər ki, qardaş, necə sən desən, geriləmir müsəlmanlar və ya müsəlmanlarda gerilmə yoxdur. Gəl baxaq İslam dünyasına gör müsəlmanlar nə gündədir. Baxaq məsələn qərbdə insanlara, onlar nə gündədirlər və ya necə yaşayırlar. Bəli, bu reallıqdır. Amma bu ona görə deyil ki, İslam bizi buna çağırır. Bu ona görədir ki, biz müsəlmanlar, necə ki, bax biz Azərbaycanlılar, ətrafımızda qohum-əqrəbamız var, tanışlarımız var. Deyir mən müsəlmanam. Amma namaz qılmır. Oruç tutmur, halal harama fikir vermir, nə bir içki içir, qumar oynayır, haram başqa işlər görür. Yəni bu nədən irəliyir? Çünki o İslam'a müsəlman deyir özünə, amma əməl eləmir. Əməl olunmayan İslamda bərəkət olmaz. Yəni müsəlmanlar bildiklərini əməl etsələr, hətta bildiklərinin müəyyən bir hissəsini əməl etsələr, yəni onların halı tamam dəyişər. Onlar qərbdə biz gördüyümüz o mədəniyyətdən, o inkişafdan qat-qat üstün olarlar. Necə ki vaxtilə üstün idilər. Biz baxsaq İspaniyanın tarixinə Məsələn, Qurtuba şəhərinə bəli, Qurtub indi Kordoba deyirlər, yəni məşhur Kordoba şəhəri, o Qurtuba da əslində.
Qurtuba şəhər mədəniyyət mərkəzi olub. Oranı kim edib mədəniyyət mərkəzi? Müsəlmanlar ediblər. Müsəlmanlar orada olan xristiyanlar, avropalılar vəhşi kimi yaşayırdılar. Müsəlmanlar gəlib o şəhəri elə abadlaşdırdılar ki, bir necə ki bu gün bir düyməni basmanla bütün şəhər işıqlanır. O üsulda, o tipdə qəndillərlə bütün şəhəri işıqlandırırdılar. Bir yerdən yandıranda bütün şəhərdə qəndillər alovlanırdı. Ümumiyyətlə, bir çox texnologiyanın əsası o vaxt vaxtın Əndəlisdə qoyulub. Çoxdur belə nümunələr İslam tarixində. Elə biz baxsaq Türk dünyasına, indiki müasir Türkiyənin ərazisində biz baxsaq müsəlmanların necə orada əsərlər qoyub getdiyini görsək, bunlar hamısı mədəniyyətin nişanələridir. Və ona görə heç-heç deyənməz ki, İslam geriliyə çağırır. Sadəcə olaraq insanlar özləri, müsəlmanlar da daxil olmaqla, əgər özləri öz yollarını sapırlarsa və öz yollarından kənara çıxırlarsa, o zaman əlbəttə ki, onlar geriləyəcəklər. Çünki Ömər ibn Xattabın bir sözü var, biz elə bir qövmüş, yəni biz elə bir millətik ki, İslam ümməti olaraq, Allah Taala bizi İslamla izzətləndirib. Biz nə vaxt İslamdan başqa bir şeylə özümüzə izzət axtarsaq, Allah Taala bizi zəll eləyər. Məncə bu yerdə bir nöqtəyə toxunmaq lazımdır. Ümumiyyətlə, bu tipli məsələlərdə əksər insanların yanaşması, baxarsanız, dünya həyatına baxırlar. Ki, məsələn, baxın, qərbdə insanlar imkanlıdır, amma şərqdə kasıb ölkələr və yaxud insanların durumu hansı vəziyyətdədir. Amma o imkanlı adamların şəxsi durumlarını araşdıranda əksəriyyətinin doğrudan bərbat halda olduğu görülür. Mal-mülk var, imkanlar var. İstədiyi çox şeylər dünya tərəfdən əldə edə bilir. Lakin görürsən ki, həmişə narahatdır, həmişə bir qəlb sıxıntıları var, heç vaxt o istədiyi rahatçılığa çata bilmir. Yəni, əslində bizim bu dünya həyatıyla istədiyimiz, yəni qazanmaq filan, hansı bir yaxşılığı əldə etmək, hansı bir məqama çatmaqsa ki, mən o yerə çatım, ondan sonra rahat olacağım. Çünki əslində, deyək ki, insanın birinin 5 milyardı var, birinin də 3 mini var. Amma ikisi də qarnı yemək yeməyə gedir, ikisi də təxminən eyni qədər həcmli yemək yeyir və ondan kifayətlənir. Və yaxud da ikisinin də qiyməyə ehtiyac var, hər ikisinin deyək ki, eyni tipli bir qiymə ehtiyacı var. İnsanın ehtiyacları bəllidir. İsrafları kənara qoysaq, insanların müəyyən qədər ehtiyacı. Amma rahatçılığa gəlir ki, insan həqiqi rahat bu qəlb rahatçılığına. Yəni, insan qəlbi salmaqdır, yoxsa bu məsələyə baxmaq lazımdır. Dediyimiz o qərb və yaxud da imkanlar, o hər kəs mi rahatçılığa çatır? Əslində baxsaq, əksərən, bütün araşdırmalar bunu göstərir, onlar rahatçılığa çatmayıblar. Lakin baxsaq, orta və yaxud zəif imkanlı, amma Rəbbinə həqiqi təvəkkülü olan, Rəbbindən qorxan bir insan elə bir rahatlıq çatıb ki, o milyonları və yaxud milyardları olan insanlar və yaxud da çox şeylər rahatlıqla, deyək ki, mal mülklə əldə edə bilən insanlar o rahatlıqa çata bilmirlər. Yəni, həqiqi xoşbəxtçilik, həqiqi rahatçılıq, həqiqi, deyək ki, o insanın bu dünyada bir huzur içində yaşaması, o təkcə mal mülklə və yaxud da belə deyim, əksərən mal mülklə həll olmur. Onun həll olma nöqtəsi, qaynağı, öncə qardaşımın qeyd etdiyi kimi, qəlb məsələləridir, qəlbin salamatçılığıdır ki, bunlar onun nail ola bilmirlər. Buna yalnız Allaha olan imanla, Allaha olan təqvanla. Baxın, əksər insanlardan soruşsaz, dərdi səri nədir? Başıma gələn hadisələr, ümumiyyətlə bu dünya həyatını necə çözüm? Və yaxud da ruzi necə qazanım? Amma Allah təala çözüm yolu qoyur. O mən yəttəqilləhi yəcəlləhu məxrəcə. Kim Allaha təqvalı olarsa, təqva nədir? Allahdan qorxmaq, Allahın əmrlərinə itaat etmək, Allahın qadağalarına çəkinmək. Yəni, Allahın cəhənnəmi ilə öz aranda bir sipər çəkmək. Təqva budur. وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُ مَخْرَجَ Kim Allahdan qorxarsa, Allah ona düşdüyü çətinlikdən çıxış yolu verər. Və həm gecə gündüz dərdimiz, sərimiz çıxış yolu axtarmaq deyil. Allah təala bunun tək bir səbəbini qoyur, Allahdan qorxmaq. Ayənin davamında Allah təala buyurur, وَيَرْزُقُهُ min heytu la yahtasib və onu gözləmədiyi yerdən ruzləndirir. İkinci dərdimiz ruzi dərdi deyil. Əgər biz təkcə dünyanı düşünürüksə, çətinliklərdən çıxış yolu və ruzi qazanmaq, Allah təala buna bir çıxış yolu qoyub, Allaha təqva olmaq. Ona görə bu məsələyə baxanda və əksəriyyətin müzakirəsində görəsə debatlarda qərb belə imkanlı filan, siz qərbin təkcə maddi imkanına baxmayın. Siz qərbin sıxıntılarına baxın. Mənəvi boşluqları var. Mənəvi boşluqlara baxın. Bəli. O dediyiniz intiharların və yaxud da digər problemlərin kökünün səbəbini axtarın. Bəli. Bura baxmaq lazımdır. Təkcə ancaq görüntü hər şeyi həll eləmir. Bəli. Allah razı olsun. Maraqlı bir hadisə yadıma düşdü. Alimlərdən biri tələbələri yığıb dərs keçirmiş və Səhih Buxarıdan hədislər oxuyurlarmış. Bu an məscidə bir nəfər girir. Az öncə dediyimiz həmin o ittiham eləyən qəbilindən bir insan. Və deyir ki, cəmaat aya uçub gedib, hələ də siz burada oturub Səhih Buxarı oxuyursunuz. Şeyx də hazır cavab olur, çox gözəl şəkildə onun cavabını verir. Deyir ki, sən aydan danışırsan,
Biz isə ayın, aydan da başqa səmaların, göylərin üzərində olan Rəhmana, yəni Allaha qovuşmağa çalışırıq. Sən isə aydan danışırsan. Biz Xaliqə qovuşmağa danışırıq, onu öyrənirik. Sən isə məxluqa qovuşmaqdan danışırsan. Deyir, ancaq sən deyir, nə bizə qoşulub Xaliqə qovuşmadın, nə də obrusu alimlərə, dünyavi insanlara qovuşub, məxluqa qovuşmadın, aya, Marsa qovuşmadın, hamısından avarı olmuşsan. Doğrudan da baxanda görsən ki, bu kimi insanlar əslində hər şeydən avar adamlardır, sadəcə narazıçılıqların göstərmək üçün müəyyən bir ittihamlar rəli sürməyə çalışırlar. İlahiyyatçı danışanda, təbii ki, onun sahəsi insanları Allaha çağırmaqdır, insanları imana, təqvaya, namaza, oruca çağırmaqdır. O durub, onun sahəsi o deyil ki, durub başqa məsələn dünyavi şeylərdən danışsın. Qaldı ki, İslam dininə qadağan eləmir ki, başqa müsəlman alimlər də öz növbələrində dünyavi elmlə məşğul olub, insanları neynəsinlər, dünyavi işdən faydalandırsınlar. Yəni, şəriyyətimiz bizə qadağan etmir ki, biz dünyavi şeyi öyrənməyə. Əksinə, Quran-ı Kərimdə Allah Taala ayədə buyurur ki, düşmənə qarşı hazırlıq görün. Həmin ayənin təfsirində gəlir ki, yəni oxçularla düşmənə qarşı hazırlıq görün. Məhər bu dünyavi şeydir, dünyavi şeydir. Şəriyyətimiz bizi təşviq eləmir, eləyir. Allah həmd olsun, biz bir il bundan öncə, 30 il bundan öncə işğalda olan torpaqlarımızı alarkən Allahın gücü, qüvvəti sayəsində səbəb olaraq da bizə nələr səbəb oldu? Bugünkü dünyavi müəyyən inkişaflarımız, hansı ki Allah Taala onu bizə də müyəssər elədi ki, hələ ilk olaraq demək olar ki, onun tətbiqatını biz elədik, düşmənlərdən torpaqlarımızı azad eləmək üçün onu istifadə elədik. Mər şəriət bunu qadağan edir. Mər şəriət o ixtilaslardır, məsələn, Səlcuq bayraqlardır. Bəli, Allah razı olsun, məsələn. Onlar da müsəlmandırlar, onlar ibadət. Bəli, həm bizim din qardaşlarımızdır, həm millətcən qardaşlarımızdır. Müsəlmanların ixtilasıdır, bəli. Və yaxud da onların o inkişafıdır ki, o işdə məsələn inkişaf elədilər və ondan müsəlmanlara, İslam'a dayaq oldular, dəstək oldular. Allah subhanahu taala bu işdə bizi davamiyyətli eləsin. Allah razı olsun, geniş məsələni əhatə elədiniz, çox faydalı cavablar verdiniz. Demək, son olaraq bir səbəb var ki, o səbəb doğrudan da ruzinin artmasına gətirib çıxardır və o səbəblə insan əksinə malı artır, nəinki azalır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki, üç şey üzərinə Allaha and içirəm, onlardan biri olur ki, deyir, Allaha and olsun ki, sədəqə malı əskiltməz. Sədəqə malı əskiltməz. Demək, sədəqə verməklə, zəkat verməklə əksinə insanın malı artır ki, azalmır. Bu barədə fikirlərinizi bilmək istəyərdik. Demək, ümumiyyətlə bilmək lazımdır ki, yəni elə məsələlər var ki, o bizim cəmiyyətdə insanlar üçün biraz uzaq məfhumdadır. Yəni biz insanlara deyəndə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurub ki, sədaqə malı azaltmaz, əksinə çoxalar. Və Allah Taala Quran-ı Kərimdə buyurur ki, Allah Taala sədaqələri çoxaldar. Yəni yuri bir sədaqə, yəni onu daha da aşırar, daşırar, çoxaldar. Yəni bu məfhumu insanlar çox vaxt, yəni dindən xəbər olmayanlar, dini maarifləməsi zəif olan cəmiyyətlərdə insanlar bunu başa düşmürlər. Elə bilirlər ki, bu sadəcə insanların başını aldatmaq üçün bir nağıldır, insanların başını bişirmək üçün bir variantdır və s. Hələ öz arşını ilə ölçür. Üzr istəyirəm, bəzən də elə bir zaman olub ki, doğrudan da insanları hərifləyiblər, onların pulların o hiləgər yollarla aldı, adı sədəqə qoyublar. Əlbəttə, o təbii haldır. Yəni, belə hallar hər bir cəmiyyətdə var, yəni müsəlman cəmiyyətlərində var, başqa cəmiyyətlərdə də var. Sadəcə olaraq burada məsələ məzun nədən ibarətdir? Məsələ məzun ondan ibarətdir ki, yenə qayıdırıq iman məsələsinə. Yəni, müsəlman birinci Allaha iman gətirir. Qəlbən Allaha bağlanır, qəlbən Rəbbinə bağlanır və bu, mən sədəqə verdim, 5 manat verdim, səhər durub görəcəm, yastığımın altında 6 manat var, o anlama gəlmir. Allah Taala müsəlmanın o xərclədiyi sədəqəsinin əvəzində onun malına elə bir bərəkət verir ki, o malını xərcləməyi ilə, doğru düzgün xərcləməyi ilə, elə malını onu xərcləyir ki, onun malı azalmır. Yəni, insan məsələsini tutaq ki, Allah Subhanahu Taala müminə ağır verib, dərraki verib, şuur verib, özünə uyğun, imanına uyğun olaraq. Və mömin o malını xərcləyəndə birinci qəlbində sıxıntı keçirməz. Könül xoşluğuna malını verər. Məsələn, biz zəkat, Allah Taala bizə əmr edib zəkat verməyi. Zəkat nədir? Hər bir müsəlman malının 2,5%-ini, yəni 40-dan bir hissəsini yəni kəsəmələr. Zəngin müsəlmanlar. Bəli, imkanı çatan, yəni o müəyyən şərtlərlə olan bir şeydir. Yəni o mövzusu ayrı mövzudur təbii ki. Bəli. Yəni malının 2,5%-ini çıxarır sadəcə olaraq tanıdığı, tanımadığı bir insanlara, kəsəblərlərə, yolda qalan müsafirlərə və s. o qruplara deməli, kömək edir. Yəni, bu sədiqəni verəndə təmənnasız, heç bir qarşılıq olmadan bunu kim edə bilər? Yalnız qəlbində iman olan insan edə bilər. Müsəlman bunu eləyəndə və ya sədiqə verəndə, məsələn, yoldan keçdi bir kasıb adama əl tutdu, gördü, pul istəyir, pul verdi və ya eşitdi kimsənin ehtiyacı var, kömək elədi, adını bildirmədən, özünü reklam eləmədən, nəmin kameraların qarşısında yox, sadəcə olaraq ixlas Allah üçün eləyir bunu. Bunu eləyəndə müsəlman birinci qəlb rahatlığı tapar.
Bu müsəlmanın özəlliyindəndir. Ondan əlavə, müsəlman bunu eləyəndə o iman gətirir ki, o tam əmindir ki, Allah təala vəd edib ki, mən bunu malı verirəmsə, Allah çox xeyirdir, Allah təala bunun əvəzində mənə həm savab verəcək, həm də mənim malıma bərəkət verəcək. Aydındır. Yəni, mal 5 manatdırsa, 5 manat da qalır. Heç kəs demir ki, bu səhər dövrünün 6 manat olacaq. Bərəkəti amma Allah təala sənə elə bir qüdrət verəcək, elə sənə bacarıq verəcək, elə sənə işlərini yönəldəcək səni ki, sən gedib daha bərəkətli ruzi tapacaqsan. Daha çox ruzi. Yəni, dünə nə qədər ayda 5 manat qazanırdın, ola bilsin 10 manat qazansan. Və yaxud da 5 manat daha bərəkətli. Əlbəttə, yəni biz buna müvəffəqiyyət deyirik. Dinimizdə, dini təlimdə, şəriət təlimdə. Biz buna müvəffəqiyyət deyirik. Yəni, Allah təala sənə müvəffəqiyyət vermək çox önəmlidir. Yəni, insan Allahın verdiyi müvəffəqiyyətlə 5 manatı elə gözəl xərcləyə bilər ki, o hər bir şey çatar. Amma insan da var ki, 5 manatı elə bir bərbad gündə xərcləyər ki, o 5 manat heç bir şey çatmaz. Ona görə müsəlmanın imanına bağlı olan məsələlərdir bunlar. Ona görə izləyicilərimiz ola bilər kimsə bunu eşidər və belə suallar da verirlər ki, siz elə şey deyirsiniz ki, güya indi mən verəndə mənim pulum belə artacaq. Yox, burada məqsəd məna birinci iman gətirməkdir. İnsan bunu, yəni inandırım ki, insanlar bunu bilsələr, dərk etsələr və iman gətirsələr, bu şey inansalar, onların həyatlarında çox şey dəyişəcək. Allah üzr istəyirəm. Yəni çox yəni yararlı yerimizdə əslində bu mövzu. Çünki insana cəmiyyətdə qarşılaşır, görürsən, kimsə eşidir ki, qonşusu məsəl üçün yaxşı maşın alıb, gedir, girir məsəl bankdan faizlə, pulla, borcla, xərclə ki, mən də ondan bir 5 manat bahalı bir maşın alım. Qonşu ev tikib, mən ondan 2 daş yuxarı ev tikib. Nə bilim, qonşu filan şey edib, mən ondan filan şey yaxşı edib. Filan qohum filan şey elədi, mən ondan daha yaxşısını edib. Yəni, insan elə bir məxluqdur ki, o Rəbbinə bağlanmasa, o gedib kiməsə, nəyəsə bağlanmalıdır. Və sənin o bağlandığın Allahdan başqa bağlandıqları var ha insanların. Onlar azdırırlar. Faydasızdır. Onları azdırır, uzağa aparır. Bəli. Yəni ona görə insan Rəbbinə bağlanmalıdır. Bilməlidir ki, onun ruhusu verən Allahdır. O nə etsə Allah üçün, Allah təala onu qat-qatından əvəzinə verəcək. Muxtarım, bir dəqiqə özür istəyirəm. Maraqlı bir şey yadıma düşdü. Sonra sözü inşallah muxtarım mənə verəcək. Bir nəfər zəngin insan olur, imanına salih bir insan olur və öz cəmiyyətində tanınmış bir adam olur. Gəlib ondan soruşurlar ki, siz necə oldu belə zənginləşdiniz? Deyir, Allahla yarışdım, Allah mənə qalib gəldi. Deyir, sən necə Allahla yarışa bilərsən? Deyir ki, mən xərclədim, Allah verdi. Mən xərclədim, Allah verdi. Axırda Allah mənə qalib gəldi. Yəni, Allah təala bütün mülkün sahibi olanıdır. Yəni, artıq bütün zənginliklərin qapısını açır. Buyurun, Muxtar müəllim. Həmçinin yanaşmadan biri də odur ki, yəni, sədaqə və zəkat malın və canın təmizliyidir. Yəni, Allah subhanahu teala sənin verdiyin zəkatla, sənin verdiyin sədaqanla sənin canını və sənin malını qoruyur. Yəni, eyni vaxtda malın bərəkətlənməsi və yaxud da malın artması, azalmaması, ola bilsin ki, sabah başıma gələcək hansısa bəlaları, hansısa müsibətləri, hansısa o malın tələf olması və yaxud da canına zərərlər dəyib onun mal mülklə qarşılayacaqsan, onu deyək ki, təlafi etmək üçün, onu deyək ki, dəf etmək üçün və Allah subhanahu teala zəkatla, sədaqə ilə malı və canı təmizləyir və malı, mülkü qoruyur, digər deyək ki. Səhv etmirsə, zəkat sözünün mənası da təmizləmək deməkdir. Bəli, sonra başqa bir tərəfdən də biz danışırıq cəmiyyətin kasıbçılığından və yaxud da cəmiyyətdə olan ehtiyaclardan. İslam şəriəti zəkat buyurmaqla, və əslində zəkat dediyim ki, qardaşın biraz ayrı və geniş bir mövzudur, ora girmək, lakin çox malın mülkün çox cüzi bir hissəsidir. Yəni, xərclənib, yerdə qalan hissəsini ildə cəmi bir dəfə 40-dan biri, 2,5%, 40-dan biri çox az bir miqdardan söhbət gedir. Amma bu tərəfdən az olmaqla kasıb müsəlmanların, kasıb insanların ehtiyaclarını qarşılamaq üçün, onların qayğısına qalmaq üçün, onları tək olmadığını bildirmək üçün, onların dərslərinə yəni, şərik ortaq olmaq üçün yəni, bu cəmiyyət üçün çox önəmli bir məsələdir. Hansı ki, görərsiniz ki, bu ancaq yəni, bu cür lütfkarlıq, bu cür bir-birinə qarşı məhəbbət, rəhimlik İslam cəmiyyətindən başqa bir cəmiyyətdə yoxdur. Amma eyni vaxtda da başqa bir nöqtəyə kiçicik toxunmaq istəyirəm ki, gərək qarşı tərəfdə və yaxud da o zəkat düşən insanlar, sədaqə düşən insanlar da gözləri imkanlı insanların malında mülkündə olmasın. Çünki onların tərəfindən də baxanda onların təqvaları, onların imanları, onların qəlb salamatçıqları olmalıdır ki, Allah təala onlara o ruzini çatdırsın. İstərsə zəkat sədaqə vasitəsilə, istərsə başqa yollar vasitəsilə onların qəlb xəstəlikləri mani olmasın ki, onlara çatacaq yəni ruzi qarşılanmış olsun həmin günahları ilə, qəlb xəstəlikləri ilə. Ona görə zəngin müsəlmanın üzərinə zəkat və sədaqələr düşür, kasıb müsəlmana düşür, lakin kasıb müsəlman tərəfdən baxdıqda gözü insanların mülkündə deyil, yalnız Rəbbindən istəməkdə olmalıdır qəlbi.
Zəngin insanlar da zaten vaxtı vaxtında zəkatların hamısı versələr, çünki zəkat təmizləməkdir, o təmizlik mənası da həmçində ona dəlalət edir ki, yəni kasıbların da qəlbindəki o həsədi təmizləyir. Yəni vaxtı vaxtı verirsə, sanki onların da qəlbində o həsəd, paxıllıq, o qibdə qalmaz ki, yəni ki, varlı insanlara qarşı. Əksinə dua eləyərlər ki, onlar da Allah təala mallarına bərəkət versin. Bu xüsusda adım mən sizin də bir-iki kəlmə sözünüzü eşidək, sonra mövzunu bağlayaq inşallah. Bəli, Allah təala Quranda buyurur ki, Tövbə surəsində, Xud min əmvalihim sadaqatən tutahhirun və tüzəkkihim bihə. Yəni, sən onların mallarından sədəqə olaraq götür və onunla onları paklandır və təmizlə. Deməli, zəkat insanın həm malının təmizlənməsinə və həmçinin artmasına, zəkat sözü mənalarından biri böyümək, çoxalmaq mənasını verir. Deməli, zəkat həm malı təmizliyi və həmçinin çoxalmasına səbəbdir. Alimlərdən biri bir misal çəkir və deyir ki, elə bil ki, bir sürü qoyundur və onların içərisində bir xəstə qoyun var. Əgər xəstə qoyunu sən kənarlaşdırsan, sürü salamat qalacaq. Əgər onu itirməsən, yəni o xəstəlik başqa sürüyə keçərək başqa heyvanlara sürünü məhv edəcək və eyni ilə zəkat da belədir. Və sonda da bir şey bildirmək istəyirəm ki, yəni bizə ruzi deyildiyi zaman ümumiyyətlə insanlar yəni dar çərçivədən baxırlar. Yəni ruzi məfhumu geniş məfhumdur. Yəni insanın Allaha iman gətirməsi ruzidir. Muhammed sallallahu aleyhi və səlləmə iman gətirməsi ruzidir. Sahabələrə inanması o da ruzidir. Və insanın afiyət içərisində olması ruzidir. Əməli salih həyat yoldaşı ruzidir. Necə ki peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur: "Mən razaqahullahu zəvcətən salihə." Allah Teala bir kimsəyə salih zəvcə nəsib edərsə, ruzi sözü keçir ərəbcə orada. Razaqa ruziləndirərsə. Deməli salih zəvcə ruzidir. Evladlar ruzidir və evladların salamat olması, xəstələnməməsi, afiyət içərisində olması ruzidir. Gözəl əxlaq ruzidir və s. Bütün bunlar hamısı ruzidir. Hal-hazırda olduğun an özü ruzidir və gecə namazına müvəffəq olmaq ruzidir. Yəni ruzi mənasına, məfhumuna geniş baxdığımız zaman, yəni görsən insan rahatlanır və bilir ki, ruzi tək bu deyil. Və ona görə insan Rəbbinə şükredənlərdən olur. Allah razı olsun. Allah sizə bərəkət versin. Sizə təşəkkür edirik. Çox faydalandıq. Elhamdülillahi Rabbil Aləmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcməin.